Bir neçə gün öncə Lerik rayonunun Ucqar Barzovu kəndində 40 yaşlı kənd sakini Zəqifə Feyruz qızı Fərziyeva yaşadığı evində kənddə mollalıq edən Murad Əskərov adlı şəxs tərəfindən qətlə yetirilib. Mərhumun doğmaları hadisənin bəzi detallarını Sputnik Azərbaycanın əməkdaşları ilə bölüşüblər. Zəqifə Fərziyevanın atası Feyruz Fərziyev xəbəri eşidib hadisə yerinə gedəndə kəndə mollasının özünü şübhəli apardığını və çox həyəcanlı olduğunu görüb. Gördüm ki, bu Murad həyatda qalıb, mənim ona baxdığımı görüb özünü itirdi və ərazidə uzaqlaşdım. Qətli onun törətdiyini düşündüm, çünki bir müddət əvvəl rəhmətli qızım bu mollanın nalayiq davranışından bizə şikayət etmişdi. Hadisəni törədən gün isə molla evə girib, qızıma ya mənim olacaqsan, ya da səni öldürərəm deyib. Həmin an Zəqifəgilin qonşuluğunda yaşayan bir gəlin onların həyətinə gəlib. Qızım haray salıb kömək çağırmaq istəyəndə, molla onun ağzını əli ilə tutub, əlindəki bıçaqla boğazını kəsib. Molla Zəqifənin dəfin mərasimində iştirak edib, üzünü təraş edib gəlib. Hətta Zəqifənin ruhuna dualar oxuyub, sonra isə bu qətli törədəni söyüb, qarğış edərək məclisi tərk edib. Bildirək ki, qətl hadisəsinin üstünü 5 yaşlı uşaq açıb.